videoya keçməzdən öncə kanala abunə olmağı və paylaşımları bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Türkiyənin İzmir şəhərində 2 nəfərin xəsarət alması və dağıntı ilə nəticələnən zəlzələ olub. Report xəbər verir ki, bu barədə ölkənin Daxili İşlər Naziri Süleyman Soylu Twitter hesabında yazıb. Saat 3:29-da İzmirin Buca rayonunda baş verən 4.9 bal gücündə zəlzələdə indiyədək heç bir insan itkisi qeydə alınmayıb, nazir qeyd edib. Onun sözlərinə görə zəlzələ zamanı təlaşa düşən 2 nəfər xəsarət alıb, məscidin minarəsi zədələnib. Hadisələr barədə ictimaiyyətə məlumat veriləcək, nazir sosial şəbəkə hesabında qeyd edib.